Rusiya Hərbi Dəniz Qüvvələri Xəzər və Qara Dənizdə təlimlərə başlayıb. Bura Krım, Şimali Qafqaz və Ukrayna ilə sərhəd cənub-qərb bölgələri daxildir. Rusiya Müdafiə Nazirliyinin yaydığı məlumata görə hərbi gəmilər Cənub Hərbi Dairəsinin qoşunlarının döyüş hazırlığının yoxlanılması çərçivəsində Xəzər dənizi və Qara dənizdə minalar və şərti rəqibin sualtı qayıqlarının axtarışını həyata keçirirlər. Müdafiə Naziri Sergey Shoygu bir neçə aviabaza və hərbi nəqliyyat aviasiyasının da döyüş vəziyyətinə gətirildiyini bildirib. Cənub hərbi regionunda böhranlı vəziyyətə müdaxilə məqsədi ilə hərbi hazırlıq səviyyəsinin yoxlanılması tələb olunur. Qoşunların geniş miqyaslı tapşırıqları yerinə yetirilməsi, həmçinin terrora qarşı mübarizə, təbiət hadisəsi və ya fövqəladə vəziyyət zamanı yaranmış fəsadların aradan qaldırılması, aviazərbələrin qarşısının alınması və vacib hərbi və hökumət binalarının qorunması tapşırıqlarının təcrübədən keçirilməsi vacibdir. Shoygu bildirib ki, hərbi təlimlər hərbi müdaxilələrə qarşı ordunun hazırlıq səviyyəsini yoxlamaq məqsədi daşıyır. Təlimlərə ötən gündən başlanılıb. Rusiya Prezidenti Vladimir Putin Cənub Hərbi Dairəsinin qoşunlarına, o cümlədən Xəzər və Qara dəniz donanmalarının qüvvələrinə bir nömrəli döyüş hazırlığı əmri verib.